Salamlar hər birinizə. Mən bu gün sizə Cəfər Cabbarlının ana şeirinin e, təhlilini verəcəm. Deməli, ana şeiri əruz vəzmində yazılıb, müstəz bəhrindədir. E, 8 bənddən ibarətdir və hər şeir, e, şeirin hər bəndi 4 misralıdır. Qafiyələnmə quruluşu da 1-ci misra ilə 3-cü misra, 2-ci misra ilə 4-cü misra həm qafiyə olub. Yəni ki, ABAB e, sonra e, Yo, birinci misrası elə deyək. Baxın, burada ola 3-cü misra qafiyələnməyib. Deməli birinci misra A deyək birinci misraya, 3-cü misraya C deyək. Amma 2-nə 4 qafiyələnib. Bunlarda B B deyək. Deməli A B C 5-aşırında qafiyələnib. E, sonra digərlərində də yenə eynisidir. Birinci misrayına, birinci misra ilə 3-cü misra sərbəstdir. Yəni birinə D deyək, birinə F deyək. 2-ci e, və 4-cü misralar qafiyələr qafiyələnib bir-birinə. Bunlarda məsələn V V deyək. 2 dənə V, yəni buna da V deyək, buna da V deyək. Yəni belə götürsək, şeirin 1-ci mislası ilə 3-cü mislası sərbəstdir, 2-ci və 4-cü misraları həm qafiyədir. Baxın məsələn şəm şeiri e, şəm şeiri təslim onun təzim. Bax, bir, təslim, təzim. İkinci misralarda da onlar öz aralarında qafiyələniblər, amma şəmşiri sözündən onun sözü qafiyələnməyib. Deməli, burada ikinci, dördüncü misralar həm qafiyədir. Yahu nədir o? Yahu bədə o. Bunlar bir-birinə qafiyələnib, məndən gün qafiyələnməyib. Qul tək Qul tək birinci misradır. Birlə üç qafiyələnmir. Yuvarlansam qafiyələnmir qultə sözünə, amma fəxarətdir, istirahətdir. Bu 2-nə 4, fəxarətlə istirahət öz arasında qafiyələrə fikir verir. Yəni 2-nə 4 qafiyələnib burada. Deməli şeirin məzmununu belə baxsaq, şeirdə iç növbədə lirik qəhrəmanın emosionallığını görürük. Yəni burada lirik qəhrəmanın ana olan sevgisini, eee, çox yüksək dərəcədə, yəni emosional formada ifadə etmişdir. Deməli, birinci bətdə deyir ki, əgər bütün bəşəriyyət ədöv vicdanım ola, ürək suqut eləməz aldığı mətanətdən. Deyir ki, əgər bütün bəşəriyyət mənim canımın düşməni olsa da, ürək buna dözər, suqut eləməz. Yəni bütün bəşəriyyət mənə düşmən kəssə belə, canımın düşməni olsa, yenə ürəyim buna dözər, suqut eləməz. Ricavi xəfə məkan vermərəm cərl alimlər Min ildəvaz edələr dəhşəti qiyamətdə. Rica burada xahiş mənasındadır, xəftə alçalmaq mənasındadır. Deyir ki, xahiş olmasa da belə mən yenə alçalmağa icazə vermərəm. Əgər alimlər mənə qiyamətin dəhşətindən, yəni min il mənə qiyamətin dəhşətindən danışsalar da mən yenə də alçalmağa icazə vermərəm. Yəni ki, alçalmaram mənasında. Biz bilirik qiyamət günü o ölülərin diriləcəyi bir gündür. Yəni hər kəs o gündən qorxur və deyir ki, məni heç o qiyamət günü də məni qorxutmur. Pələnglər tuta dövrüm, çəkinmərəm haşa və ya ki, vəd edələr dövləti cahanı mənə. Pələnglər biz bilirik ki, pələnglər o, o yırtıcı heyvanlardır. Yəni onların yanında insan sağ qala bilməz. Deyir mən pələnglər bütün ətrafıma tutsalar da deyir, mən yenə çəkinmərəm, qorxmaram yəni. E, mən onlardan çəkinmərəm. Və yaxud da mənə cahanı ki, dövlət cahanı vəd edəylər ki, dövlət cahan hər şey sənin olsun. Ki bir kəsə baş ayıb iczimi əyan eləyim, əyilmərəm nəçir, versələr səmanı mənə. Deyir ki, burada ə, mən deyir, ə, mənə deyir, yeri, səmanı, yeri göyü versələr belə, dövlət cahanı versələr belə, mən yenə də heç kimə acizlik eliyib ə baş əymərəm, heç kimə, ə, yəni acizliyimi hiss etdirmir. Mənimlə də baş əymələm mənasındadır. Yanımda Cərdula Cəllad əlində şəmşiyəli, ölüm gücüylə mənə hökm edə, ölüm təslim. Yanımda deyə, əgər Cəllad əlində qılıncı ilə dayanıb mənə ölüm hökmü oxusa belə, mən yenə də deyirəm, təslim olmaram. Əyilmərəm yenə haşa, ölüm nədir ki onun? Gücüylə xalqa həqranə eləyim təzim. Mən deyir, əyilmərəm. Ölüm nədir ki, deyir, mən onun gücüylə, xalqın yanında həqranə, yəni təhqir olunmuş vəziyyətdə təzim edeyim. Cahanda yox elə bir qüvvə ki, baş əyim ona mən. Fəqət nə güclü, zəyif bir vücud var yahu ki, hazıram yığılıb xaçı payına hər gün öpüm ayağını idzi ilə. Kimdir o? Nədir o? Deyir ki, cahanda elə bir qüvvə yoxdur ki, Ə, mən ona baş əyirəm. Yəni elə bir qüvvə yoxdur ki, mən onun qarşısında baş əyim. Amma bir ə, nə güclü, nə, ə, nə güclü, nə zəyif bir dənə bir vücud varsa, yəni, mən onun heç kimin qarşısında baş əymərəm. Amma bir, ə, biri var ki, mən onun ayağının altına düşüb, yəni xaçı payını ayaqlarının torpağına düşərək ayağını deyə öpərəm onun acizliyi ilə. O kimdir? Nədir o? O kimdir? Yəni Ana, ana, o adın qarşısında bir qul tək. Həmişə səcdədə olmaq mənə fəxardır. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm, bəzmi istirahətdir. Deyir ki, bayaq e, bətdə biz gördük, deyir ki, heç e, bir qüvvə mən, mən heç bir qüvvəyə baş əymərəm. Bir də nə o qüvvəyə baş əyərəm ki, e, onun ayağına düşüb e, torpağının al torpağına düşərək onu acizlik eləyirəm. O da kim idi? Ana. Yəni ana, ana, o adın qabağında mən bir qul kimi səcdədə dururam. Yəni səcdə etmək sənin ə, qarşında bir qul kimi dayanıb səcdədə olmaq mənə fəxrlət hissi verir. Yəni ki biz səcdədə harda dururuq? Allahə, yəni Allahın qarşısında bir biz bir qul kimi çıxış eləyirik də. Burda sanki burada Allahın qarşısında bizim səcdə olmağımızı, ananın qarşısında da yenə səcdədə olmağımız kimi deyil. Yəni biz deyir, anamızın qarşısında səcdədə olmağımız, yəni ona ona itayət eləməyimizi, ona yanaşmağımızı burada göstərir ki, yəni bunlar mənə, mənim üçün də fəxrət hissidir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, deyir mən onun əli ilə deyir bəla dənizinə yuvarlansam belə Yenə də elə bilərəm ki mən bəzmi istirahət, yəni istirahət məclisindəyəm. Özümü istirahət məclisində hiss eləyirəm. Yəni ananın əlindən bəla bəhrinə yuvarlansa belə, yenə deyir ki, mən özümü istirahət məclisində hiss eləyirəm. Əsəy külək, bağır, ey Bəhribiyamam, ləpələn. Atıl cahana sən ey ildırım, alışparla. Burdadakı küləyə əs, əs külək. Bir tərəfində Bəhribiyamam burda Eh bəhri biaman amansız dəniz mənasındadır. Dənizə deyir ki, səndə ləpələn orada. Sonracahana deyir, e, deyir ki, sən atıl cahana, alış parla. Axı biz bilirik ki, yıldırım cahanda e, işıq düşür, alışırsan ki. Bax burada deyir ki, alış, parla. Sonra burada deyir ki, qurulda taqisəmavi, qurulda çatla, dağıl. Sənə günəş yağışın yağdır, ey bulud ağla. Göy üzünə deyir ki, sən quruldur, çatla, dağıl. Günəşə deyir ki, yağışını yağdır. Buluda da deyir ki, ağla. Yəni buludun o buluddan yağışın tökülməsi buludun ağlamasına bənzədir. Bunlar mənə əsər eylərmi? Mütləq yox. Yox. Fəqət ana o müqəddəs adın qabağında o paçbağına bassın məni desin Layla. Təbəssüm ilə danaraq titrəyən dodağında, "Deyir bütün bunların heç birisi dey mənə əsər eləməz. Yəni bunlar mənə əsər eləyərmi? Mütləqə yox. Xeyr. Yəni bu şeylər məni təsir eləməz." Ana, "O sənin müqəddəs adının qabağında deyir, bunlar mənə heç bir şey təsir eləməz. Yəni sənin adın varsa, bunlar mənə təsir eləmiyəcək" mənasındadır. O deyib məni paşbağına basıb titrəyən dodağında təbəssüm oynadıraq mənə layla deysin bütün vücuduməsəl ruhum eğləyər pərvoz uçar səmalara o aləmi xəyalətdə yatar ölər bədənim nitkdən düşər bir söz ana ana sərəmən rahibəm itayətdə burada demək istəyir ki ə, bütün vücudum əsir ruhum deyir hətta pərvoz eliyib uçur yəni qanadlarıb uçur mənasında uçar səmalarə aləmi o xəyalatdır. Yəni xəyallar aləmində sanki səmanlara ruhun pərvazlanıb uçar. E, yatar bədənim ölər belə, bu zaman deyir, mən də yatanda, öləndə deyir, bədənim ölən zaman nitqimdən bir söz düşəcək. O sözdə hansı sözdür? Ana, ana kəlməsidir. Və deyir, sənə mən rahibəm itayətdir. Rahib e, nədir? Rahib deməli e, rahib bütün ömrünü itəyat ibadətlə keçirən insanlardır. Nə tərcid edir? E, rahib bütün gününü ömrünü ibadətlə keçirir. E, mən də deyirəm, sənin e, mən də sənə itəyat, mən də sənin itəyətində dayanacam daima. Yəni rahib ibadət elədiy kimi mən də sənin itəyətində dayanacam, sənə itəyət eləyəcəm demək istəyir. Deməli, şeirimizin Məzmunu belə. İndi gəlin buranın əsas ideyasına baxaq. Şeirin əsas ideyası nə olar sizə? Şeirin əsas ideyası deməli ananın bütün varlıqlardan yüksək də dayanmasıdır. Bütün hər bir şeydən ə, ana çəlməsinin yüksək də dayanmasıdır. Burada biz görürük ki, şair heç bir qüvvədən qorxmur, heç nəyə əyilmir. Yəni ə, ana adı gələndə O, ona bəs eləyir, yəni hər bir şeydən uzaq tutur ana ə, kəlməsini. Burda lirik qəhrəmanın anaya olan hissləri var. Yəni burda lirik qəhrəman anaya necə yanaşırsa, bizə onu çatdırır. Pərbədi təsrif ifadə vasitələrinə baxsaq, görərik ki, burda məsələn, güclü və zəif sözləri var. Bunlar bir-birindən təzad yaradacaq. Sonra ə, əs ey külək əs gülə küləyin külək əs deyə bilərdi burada inversiya var burada baxın bədii sual bu bədii sual deyil niyə çünki kimdir o nədir o deyir sonra burada cavab verir ana ana yəni ki bu sualın cavabı burada var deyə biz buna bədii sual deyə bilmərik bədii sual o zaman oç onun e, şeirdə onun cavabı tapılmır olmur deməli burada kimdir o nədir o deyib burada deyir ki həmin adam kimdir deyir ana cavabın verilir, bu da biz bədil sual deyə bilmərik. Sonra başqa burada nə ola bilər? E, qul tək sözü var. Baxın, burada qul tək, onun adının qarşısında bir qul tək. Yəni qul kimi dayanara mənasını təşbək yaradıb burada. Sonra e, Bu da ürək aldığı mətanətdən süqut etməz kimi verilməli idi. Yəni şeirdə biz bilir inversiya işlənir. Burada da yenə inversiya var. Sonra sənə ildırım atıl cahana deyir. Cahana ildırım atla bilməz axı. Atılmaq insani ad olan bir əlamətdir. Burada ildırımın cahana atılması metafordur. Sonra Ana ana iki dəfə təkrarlanıb burada. Deməli təkrir var burada. Sonra bu hissəyə baxaq. Burada deyir ki, ə, deməli ana ana baxın yenə burada təkrir var. Anaforadır. Məsələn əvvərinə gəlir. Burada yox, yox. Məsəlinin sonunda gələn təkrirlərdir. Epiforası adılır olar. Sonra burada uşaqlar, deməli, uşaqlar deyirəm burada, yəni bizə 9-cu sinif şagirdləri də izləyə bilər, Miq imtahanına hazırlaşanlar, sertifikasiya imtahanına hazırlaşanlar. Yəni ə, ədəbiyyatla maraqlanan hər kəs bizim təhrilimizdən yararlana bilər. Burada deməli, nə idi? Düşündüm, çıxdım. Hə. Deməli, burada yox, yox, təkrir oldu. Sonra bu da müraciət formaları var. Baxın, bu bətdə bir neçə müraciət var. Ey külək, küləyə müraciət var. Ey bəhri biaman, amansız dənizə müraciət var. Ey il, ildırım, alışparla deyil, ildırıma burada müraciət var. Sonra guruldu e, taqi səmavi, guruldu burada göy üzünə müraciət var. Sən ey günəş, günəşə müraciət var. Ey bulud, buluda müraciət var. Yəni burada xitablar da işlənibdir. E, Onlar da dedi. Bir də burada e, şifayxalı ədəbiyyatından e, lirik növün janrı olan Layla Laylanın adı çəkilir. Deyir ki, Orməndən Layla desin. Yəni birdən düşsə, şeir e, yazılsacaq bəs hansı şifayxalı ədəbiyyatının janrının adı çəkilib deyəcəksiniz ki, Laylanın Laylanın daha doğrusu buca Layla yazıb. Yəni biz onu Layla kimi deyə bilərik ki, Laylanın adı çəkilib. Gəlim də uşaqlar, burada fikir versək görərik ki, ana şeirində bu şeirdə anaya lirik qəhrəmanın yüksək dəyəri vardır. Yəni ana burada ə, bütün yaradılışların ən ə, deməli öncə gedəni kimi göstərilir biz bunu ilə Qartalana borcunu Əli Kəriminin yazdığı şeiri müqayisə etsək görəcəyik ki, orada oğlan öz anasına bir cana yanaşmışdı, anasının məktublarına cavabsız qoymuşdu. Yəni burada e, oğlun anasına olan e, sevgisi demək olar ki, yox dərəcəsində idi. Yəni bir övlad anasını sevirsə, istəyirsə, təbii ki, onun məktublarına cavabsız qoymazdı. 4 il müddətində anasını axtarırdı. Amma burada görürsüz Lirik qəhrəman anasına necə dəyər verir? Yəni burada lirik qəhrəman bütün hər bir şeydən üstündə ana obrazını görür. Yəni ananı dəyərləndirir. Anaya önəm verir. Belə, bədii ifadə təsir vasitələrini də dedik. Sonra təhlilini də izah elədik. Bir də suallara baxaq burada. Suallarda deyir ki, lirik qəhrəmanın xarakterində başlıca cəhətlər Başlıca cəhətlər anaya yüksək dəyər verilməsi də. Burada məsələn bütün bəşəriyyət canının düşməni olsa yenə anasından ana kəlməsi onun dilindən düşməyəcək deyir. Pələnglər ətrafın tutsa yenə də ana kəlməsini dilindən salmayacaq. Yəni bütün həyatda hər şeydən üstün ana görür. Deyir ki ana əlindən deyir Bəla bəhnə yuvarlasam, Bəla dənizə yuvarlasam yenə yəni mən özümü istirahətdə zənn edirəm. Yəni ki, burada xarakterinə başlayaq, hətta onu deyə bilərlər ki, xarakter cəhətdən dözümlüdür, mətanətdən aldığı mənahtda. Yəni burada e, lirik qəhrəman dözümlüdür. Bax, xarakter kimi biz burada dözümlü olduğunu göstərə bilərik. Sonra e, qürurlu olduğunu görə bilər. Çünki heç nəyə əyilmir. Bir dənə ana qarşısında əyilir. Yəni ana qarşısında əyilmək bizim qürurumuzu sındırmaq demək deyil. Yəni burada biz obrazımızın qürurlu olduğunu görürük, məğrur olduğunu görürük. <coughs> Sonra başqa burada keçirdiyi hisslər, hisslər də deyək ki, burada emosional formada çıxış edir. E, yəni yüksək səviyyədə də onun hissləri burada. Sonra ifadə vasitələrinə dedi, təsir vasitələrinə dedi. Əsas ideyası da o oldu ki, yəni ana bütün varlıqlardan, bütün e, yaradılan hər bir şeydən ən üstə dayanan obrazdır. Yəni ana hər bir şeydən yüksəkdə dayanan varlığımızdır. Belə, bu qədər. Sağ olun.